Qadınlar ölkəmizdə cəmiyyətin istənilən sahəsində olduğu kimi qeyri-hökumət təşkilatlarında da aktiv təmsil olunurlar. 3000-dən artıq təşkilatda minlərlə xanım fəaliyyət göstərir. Qadınlar təhsil, səhiyyə, insan hüquqları, vətənpərvərlik və digər istiqamətlərdə ixtisaslaşan təşkilatlarda təmsil olunurlar. Hər il müxtəlif sferaya aid yüzlərlə layihələr həyata keçirilir. Bu sahələr arasında vətənpərvərlik mövzusu xüsusi əhəmiyyət kəsb edir. Müharibə veteranı qadınları sosial yardım təşkilatı 25 ildir məhz bu sahədə fəaliyyət göstərir. Təşkilatımız xarici ölkələrdə Azərbaycanı təmsilən çox tədbirlər keçirib. Girovluqda olan, özünüz bilirsiniz, 450 nəfərə qədər Azərbaycan qadını girovluqdadır. Girovluqda olan qadınlarımızla bağlı çox ciddi tədbirlər, çox ciddi görüşlər keçirmişik. Bir neçə tədbir eləmişik. Hollandiyada, Almaniyada, Rusiyada, Türkiyədə, Gürcüstanda tərəfdaş təşkilatlarımız var. Amalımız, məsləyimiz, fikrimiz Azərbaycanın işğaldan azad olunmasıdır. Ondan önəmli bir məsələ hal-hazırda bizim üçün yox. Azərbaycanda 5000-ə çox insan qeyri-hökumət təşkilatlarında məşğuldur. Hesablamalara görə bunların 40% qadınlardır. Xanımlar daha çox humanitar sahələrdə layihələrə həvəs göstərirlər. Lakin artıq siyasətdə də qadınların sayının artmasına ehtiyac var. Azərbaycan qadınlarının bir örnəyi var, bilirsiniz ki, ülkənin birinci xanımı, prezidentimiz Mehriban xanım, onun fəaliyyəti Azərbaycan qadınları üçün bugünlərim örnəkdir və biz hər birimiz çalışırıq ki, onun Azərbaycan üçün etdiklərini, Azərbaycan həqiqətlərini dünyaya çatdırılması uğrunda etdiklərini özümüzə bir nümunə götürək və onun yolu ilə davam edək. Qadınların istər vətəndaş cəmiyyətində, istərsə ölkəmizin digər strukturlarında inkişafı çox zəruridir, lazımlıdır. Çünki bilirsiniz ki, qadın sülh deməkdir, qadın əminamanlıq deməkdir, qadın nizam intizam deməkdir. Qadınlar olan yerdə barış olur, qadın olan yerdə hər şey yumuşaq qaydasınca gedir. Bugün elə bir sahə yoxdur ki, orada zərif cinsi nümayəndələri təmsil olunmasın. Azərbaycan qadınları ictimai-siyasi proseslərdə həmişə fəal olublar. Qadınlar arasında görkəmli dövlət, elm, mədəniyyət və ictimai-siyasi xadimlər yetişib. Eyni zamanda xanımlar vətəndaş cəmiyyətinin aktiv qismi sayılırlar. Bugünkü gündə də qeyri-hökumət təşkilatları sahəsində çalışan bizim həmkarlarımızın da bu sahənin inkişafında böyük əməyi var, böyük fədakarlığı var. Elə bir sahə yoxdur ki, həmin sahədə bizim qadınlar, xadımlar işləməsin, cəlb olunmasın, həmin problemin həlli ilə məşğul olmasın. Bugün Azərbaycan qadını ölkədə ictimai barışın yaranmasında, humanist ideyaların irəli aparılmasında, inkişafında doğrudan fədakarlıq nümayiş edir. Bugün Azərbaycan qadını həm bizim anamızdır, bacımızdır, həyat yoldaşımızdır, qızımızdır, övladımızdır, həm iş yoldaşımızdır, həm döyüş yoldaşımızdır, həm də əlbəttə əsgər anasıdır. Azərbaycan cəmiyyətində xanımların bütün sahələrdə fəal olması təbii və labüddür. Ölkəmizin gələcəyi ilə bağlı olan bütün sahələrdə qadınların böyük üstünlüyü ilə təmsilçilik hüququ əldə etməsi təqdirə layiq bir haldır. Bu isə cəmiyyətin daha ədalətli və sivil dəyərlərlə əhatə olunmasına öz töhfəsini verir. Orxan Mədəlov, Fərəh Sabirqızı, Firuz Rəhimov, CBC.